Salam, hörmətli kanal izləyicilərimiz. Bugün biz Şəxırdalan şəhərinin mərkəzində icra hakimiyyətinə yaxın satışa çıxmış yeni bir iki mərtəbə 4 otaqlı ev təqdim edirik. Məktəbin yaxınlığında yerləşir. Qupçalıdır, suyu, qazı, işığı daimi var. Kanalizasiya xətti var. Gördüyünüz birinci mərtəbədə yerləşən qonaq otağımızdır. İkinci mərtəbəyə qalxan pləkan, pləkanın altında kladovkası. Burada belə bir mətbəximiz yerləşir. Ümumi sahə 130 kvadratdır. 1-12 sotda tikilib, sanitar qovşağı, hər mərtəbədə sanitar qovşağı var. Qalxırıq ikinci mərtəbəyə, ikinci mərtəbədə 3 yataq otağımız və sanitar qovşağımız var. Qupçalıdır, qupçalı da hazırdır. Çox gözəl təmir olunub, qoşa daşdan tikilib. Bu otağın qarşısından balkona çıxış var. Belə bir balkonumuz var. Qiymət 75 min manat təşkil edir, nağdı satılır. Burada isə digər bir yataq otağımızdır. Yerləşmə yeri çox gözəldir. Burada isə ikinci mərtəbənin sanitar qovşağı. Mənzil haqqında dolğun ətraflı məlumat almaq üçün elanın altında telefon nömrələrimiz qeyd olunacaq. Zəng vurub dolğun məlumat ala bilərsiniz. Bugünə bu qədər. Sağ olun.